Regionların sosial-iqtisadi inkişafı dövlət proqramına uyğun olaraq, Qax şəhərində də abadlıq-quruculuq işləri davam etməkdədir. Qax rayonu Azərbaycanın ən qədim, zəngin tarixi keçmişə malik bölgələrdən biridir. Qax rayonu sürətlə inkişaf edərək Azərbaycanın ən abad və gözəl rayonlarından birinə çevrilir. Rayon İcra Hakimiyyətinin başçısı Musa Şəkiliyevin rəhbərliyi altında aparılan geniş abadlıq quruculuq işləri gözəlliklər diyarı olan Qax rayonunu daha da cazibədar etmişdir. Çəkiliş apardığımız zaman sözü gedən inkişaf elə ilk baxışdan diqqəti cəlb edir. Qax rayonunda bir sıra möhtəşəm layihələr də həyata keçirilir. Bunlardan biri də əhalinin içməli su ilə təminatı ilə bağlıdır. Bir müddət öncə Qaxda su təchizatı və kanalizasiya sistemlər kompleksi istifadəyə verilir. Mühəndis Nəzirov Seyfullah Həşimoğlu Qax şəhərinin su təchizatı və kanalizasiya sisteminin yerində qurulması üzrə layihənin aparılması ilə məşğul olub. 2011-ci ildə layihənin aparılması işləri başlanıb. Qax rayonunun İlisu kəndindən Qax şəhərinə su təchizatı sistemi yenidən qurulub. O cümlədən bu vaxta qədər gördüyümüz işlər içərisində 70 kilometr bizim su xətti çəkilməli idi. Bundan 48 kilometr artıq çəkilib hazırdır. Qax rayonunda diqqəti cəlb çəkən əsas məqamlardan biri də Körpələr evi uşaq bağçasıdır. Heydər Əliyev fondunun təşəbbüsü ilə tikilib. Müasir tələblər səviyyəsində inşa edilən yeni binada uşaqların hər tərəfli inkişafı və sağlam büyüməsi üçün hər cür şərait yaradılıb. Bir sözlə, Qax rayonu bugün ölkəmizin ən çox inkişaf etmiş və etməkdə olan rayonlardan biridir. Bu rayonun son illərdə əldə etdiyi nailiyyətlərə əsaslanaraq deyə bilərik ki, Qax yüksəliş illərini yaşamaqda davam etməkdədir. Tütünçülük Zaqatala rayonunun iqtisadiyyatında aparıcı yerlərdən birinidir. Azərbaycanda istehsal olunan tütünün böyük hissəsi Zaqatalanın payına düşürdü. Zaqatala rayonunda çəkiliş apardığımız zaman şirkətin istehsalı olan 60 ədəd tütün qurutma kamerası quraşdırılır. Bu kameraların üstün cəhəti odur ki, yaş tütün sahələrdən birbaşa məntəqəyə gətirilir və qurutmaq üçün kameralara qoyulur. İki başı Mühiddin Öməroğlu, Zaqatala rayonunun Aşağı Tala kənd sakini. 2004-cü ildən bu şirkət açılıbdır. Bu şirkətdə mən deməli içki təşkilatçılığımı mən eləmişəm. Bütün əkən şeyləri də hamısını mən əkmişəm, suşkaları da ondan sonra tikməyə başlamışam. Bu şirkətin əsas məqsədi yaş tütünü qəbul deyib, oldu mu? Qurumuş şəkildə onu deməli burada növlərə ayırıb onu ambara təhvi verməkdir. Bu burada 60 dənə deməli tütün qurudan suşka var. Hərəsinin bir dəfəlik ən gətirimi 9 ton, yarım 10 ton və yaxud da 8 tondur. İndi o tütün yığımına baxır. Birinci yığımlarda ya ikinci yığımlarda yarpaq az olduğu üçün, gödək balaca olduğu üçün 7 ton, yarım 8 ton götürür. Həmçinin çəkiliş qrupumuz rayonun fındıq zavodunda da oldu. Bu zavod ildə 50 min ton fındıq emal həcminə sahibdir. Zavod fındıq mövsümündə 100-dən artıq işçi qüvvəsi ilə çalışır. Bizə bildirdilər ki, fındıq iyul ayının sonlarına doğru yetişir və avqust ayının ortasından sentyabr ayının ortalarına qədər yığılır. Yığılan məhsul xüsusi artırılma maşınları ilə yaşıl qabıqdan təmizlənir və qurudulur. Daha sonra isə fındıq quru qabıqdan çıxarılır və istənilən ölçüdə kalibr edilir. Fındıqçılıq da çox vəsait tələbliyən sahədir. Ona görə bizim kreditlə əlaqədar, mən deyərdim ki, bütün sahibkarların problemi var vəsaitlə əlaqədar. Kredit faizləri yüksəkdir. Hörmətli prezidentimiz düzdür, bu çox sağ olsun ki, yoxlamalarla əlaqədar qərar verdi. Ondan sonra bizim işimizdə deyə bilərəm ki, bir aradasa xeyli irəliləyişlər yarandı. Yəni, iş müddətində gələn məmurların sayı azaldı, bizə maneçiliklər azaldıldı, amma qaldısa faizlə olan problemlərimiz büyünə kimi də durur, heç bir həlli yoxdur. Biz dollarla olan kreditlərimizdə elə bir devalvasiyada 50% zərər çəkmişik. Şəlal İsmailova, Rəsul Qəribov, Qax, Zaqatala.